Salam dəyərli izləyicilər, yanvar ayının 1-i 2024-cü il və bu ilə olan ilk xəbər buraxılışımızı diqqətinizə çatdırıram. Deməli, sabahdan pensiya və maaşlarda, həmçinin sosial yardımlarda hansı artımlar gözlənilir? Bu barədə bir məlumatımız var. 2024-cü ilin ilk günündən bir sıra sosial ödənişlərdə yeni artımlar hesablanacaq. Yanvar ayından başlayaraq, indeksasiya sisteminə uyğun olaraq, pensiyalarda artımların hesablanması həyata keçiriləcək. Bu barədə Milli Məclisin deputatı Vüqar Bayramov bildirib və deputatın sözlərinə görə 2024-cü illə əmək pensiyalarındakı artım məhz 2023-cü ilin orta aylıq əmək haqqına edilən artım faizinə uyğunlaşdırılacaq. Söhbət nədən gedir? 2023-cü ilin geridə qalan aylarında orta aylıq əmək haqqında 11,3% artım qeydə alınıb ki, bu da əmək pensiyalarına şamil ediləcək. Söhbət yaşa görə pensiyadan getmir, əmək pensiyalarından gelir. Bir daha diqqətinizə çatdırıram və vahid indeksasiya mexanizmi formalaşdırıldığı üçün indeksasiya yolu ilə artımlar bütün əmək pensiyası alanları əhatə eləyir. Məsələn, vətəndaş əgər 500 manat pensiya alırdısa artıq həmin 11% artımdan sonra alacaq 555 manat. Və burada bir önəmli məqam da var, artımlar nə vaxt veriləcək? Pensiyaçı yanvar ayında 500 manat pensiya alacaq, yanvar ayı üçün artırılmış 55 manatı isə fevral ayının pensiyası ilə bir yerdə alacaq. Bunu diqqətinizə çatdırım. Həmçinin sosial yardımlara gəldikdə sabahdan ehtiyac meyarı 246 manatdan artıq bugündən daha doğrusu 246 manatdan 270 manata çatdırılacaq, yəni ehtiyac meyarının müəyyənləşdirilməsi ünvanlı sosial yardımın aylıq məbləğinin artırılması deməkdir. Həmçinin də sosial yardım alma ehtimalı olan insanların daha çox olmasına deməli bir işarədir. Söhbət ondan gedir ki, məsələn, ailənin 5 üzvü var və ailənin aylıq gəliri əgər deyək ki, 800 manatdırsa, burada ailənin ehtiyac meyarı artıq deməli, dəyərli izləyicilər eləyir 1350 manat. Və 1350 manatdan çıxırıq həmin 800 manatı yerdə 550 manat qalır ki, bunu dövlət sizə sosial yardım kimi verəcək. Amma əvvəlki, yəni ötən il, yəni 2023-cü ildə bu məbləğ 246 manatdan hesablanırdı. Və deputat həmçinin bildirib ki, minimum əmək haqqı barədə də məlumat var. Deputatın sözlərinə görə bu artımlar büdcə paketi ilə deyil, il ərzində ölkə prezidentinin imzaladığı sərəncamlarla reallaşır. Son illər mütəmadi olaraq minimum əmək haqqı da artımlar həyata keçirilir. Bunlar isə vətəndaşların sosial təminatının gücləndirilməsi baxımından vacib addımlardır. 2024-cü ildə minimum əmək haqqı məbləğinin fiskal deməli, gəlirlərimizdən asılı olacağı gözlənilir. Gələn ilin büdcəsində, 24-cü ilin büdcəsində ümumi xərclərin 45%-ını sosial xərclər təşkil etdiyindən sosial paketin genişlənmə imkanları yüksəkdir. Yəni, bu o deməkdir ki, artıq minimum əmək haqqının artımı da gözlənilir. Dəyərli izləyicilər, bu videomuzu zəhmət olmasa paylaşın. Buradakı plus düyməsinə toxunaraq növbəti videolarımızı da izləyə bilərsiniz. Təşəkkür edirəm, bayramınız mübarək.